Quduz itlər qudurdular, sahibləri kontrolu itirib deyəsən. Mən gülürəm sizə, zavallı erməni bizləri. Mövzuları bitdi, indi ləkələmək üçün ən ucuz, ən düşük üsula əl atırlar. Bu fikirləri Azərbaycanlı iş adamı, Palmali qrupun prezidenti Mübariz Mənsumov, jurnalist Eynullah Fətullayev onunla bağlı yazdığı məqaləyə cavab olaraq öz Facebook hesabında paylaşıb. Mübariz Mənsumov daha sonra bunları yazıb. Ey ucuz adamlar, siz nə yazsanız da, nə etsəniz də, hansız ona girsəniz də, Mübariz Mənsumovun bir Azərbaycan sevdalısı olmasını danmaq üçün sizin kimi geri zəkalı insanların yanaşması ola bilər. Biz bugünə qədər 20 minə yaxın tələbəni oxudub, minlərlə insanın Türkiyə və Avropa ölkələrində sağlamlığı üçün öz köməyimizi göstərmişik. Bunları edərkən insanların milli kimliyini soruşmamışıq. Mən nə hansısa etnik maraqları təbliğ edən kivi, nə də orada çalışanları tanımıram. Mübariz Mənsumov olaraq mənim üçün tək bir Azərbaycan dövləti və xalqı var.